Azərbaycan Xarici İşlər Nazirliyi, Ermənistan Xarici İşlər Nazirliyi nümayəndəsinin Azərbaycanı sərhəd gərginliyində ittiham edən Azərbaycanın güya ki, beynəlxalq hüququ pozaraq Qarabağ ərazisini işğal etdiyini iddia edən açıqlamasına cavab verib. Ermənistanın 30 ildən sonra nəhayət beynəlxalq hüququ yada salması ümumilikdə müsbət bir haldır. Lakin Ermənistan yenə də beynəlxalq hüquq prinsiplərini özünə məxsus şəkildə başa düşür. Azərbaycanı güya ki, güc tətbiq edərək əraziləri işğal etməkdə ittiham edən Ermənistan hələ də anlamır ki, bir ölkə öz ərazisini işğal edə bilməz, yalnız işğaldan azad edər. Ermənistanın artıq bu həqiqəti anlaması yaranmış yeni vəziyyəti qəbul etməsi gərəkdir. Azərbaycan Xarici İşlər Nazirliyi açıqlamasında bir daha Ermənistanı özünün istinad etdiyi beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normalaşdırılmasına və hər hansı fikir ayrılıqlarının həllində konstruktivlik nümayiş etdirməyə çağırır. Millət vəkili Sevil Mikayılova isə deyir ki, Ermənistan tərəfindən verilmiş belə bəyanatlar bir daha bu ölkənin sülhə hazır olmadığını göstərir. Ədalət bərpa olunubdur, beynəlxalq hüquq artıq bərpa olunubdur və bundan sonra Ermənistanın bu cür bəyanatlarının ümumilikdə heç bir çəkisi yoxdur. Bu sadəcə olaraq sülh prosesini ləngitmək və ümumilikdə vəziyyəti hansısa bir formada gərginləşdirməkdən başqa heç bir şəyə xidmət göstərmir. Bəli, Qarabağ ərazisi beynəlxalq birlik, eləcə də BMT tərəfindən Azərbaycanın ərazisi kimi tanınıb. Görünür, Ermənistan tərəfinə bir daha xatırlatmaq lazımdır ki, münaqişə artıq tarixə çevrilib. Ekspertlər hesab edir ki, Ermənistan öz xalqının və öz dövlətinin gələcəyini düşünürsə, Azərbaycanın təklif etdiyi əməkdaşlıq formatları üzərində işləməli və bütövlükdə destruktiv mövqedən çəkinməlidir. Rahim Əkramoğlu, Space Xəbər.